Azər İşıq Açıq Səhmdar Cəmiyyəti yenidən qurma işləri çərçivəsində Beyləqan rayonunun Kəbirli kəndinə avadanlıqlar və mal material göndərib. Uzun illərdir ki, kənddə yenidən qurma işləri aparılmadığından elektrik təchizatında problemlər yaranırdı. Tikinti işləri çərçivəsində vətəndaşlar artıq 24 saat fasiləsiz elektrik enerjisi ilə təmin ediləcək. Beyləqan rayonunun Kəbirli kəndi rayonun ən böyük yaşayış məntəqələrindən biridir. Mindən çox abonentin olduğu kənddə 30 ildən çoxdur yenidən qurma işləri aparılmayıb. Bu səbəbdən də elektrik dirəkləri və xətləri, o cümlədən transformatorlar yararsız vəziyyətə düşüb. Hörmətli tədbir iştirakçıları, bizim kənddə elektrik xətləri 1967-ci ildə çəkilmişdi. Xətlər çox pis vəziyyətdə idi. Külək olanda, yağış olanda işıqlar tez-tez fasilə verirdi. Cənab Asif müəllim Beyləqan rayonuna başçı gələndən sonra bizim kənd cəmaəti ilə görüşəndə mən belə bir məsələ qaldırdım. Dekabr 10-da 2018-ci ildə və Asif müəllim də bu məsələni yuxarı orqanlarda qaldırmağa söz verdi. 1918-ci il dekabr ayının 10-da cənab Bakının ilk görüşümüzdə biz kəndin problemini dedik ki, işıqdan çox xəttimiz bərbaddır, vəziyyət ağırdır, ona görə də xahiş edirik bizə işığın çəkilməsinə kömək. Cənab Bakı aidiyyəti orqanlar qarşısında məsələ qaldırdı və tez bir zamanda gözləmədiyimiz bir anda bugün Kəbiri cəmaat üçün bayram səviyyəsində bir tədbir keçirildi və bizə çatdı ki, bizim kəndimiz böyük kənddir. Yaxın günlərdə bütün avadanlıqla birlikdə elektrik xəttində kabelləşmə gedəcək və biz işıqdan heç bir qorxumuz olmadan günün 24 saat fasiləsiz işıqla təmin olacaq. 29-da Azər İşıq Açıq Səhmdar Cəmiyyəti 2019-cu ilin tədbirlər planı əsasında regionlarda yenidən qurma və əsaslı təmir tikinti işlərinə ilk olaraq Beyləqan rayonundan başlayıb. Proqram çərçivəsində rayonun bir neçə kəndində artıq yenidən qurma işləri aparılacaq. Rayon ərazisində Beyləqan 1, 110 kilovatlıq yarım stansiya yaxın vaxtlarda istismara veriləcək. İndiyə qədər 4 il ərzində Azər İşıq regionlarda 280 kəndi elektrik enerjisi təchizatını sıfırdan qurub. Yəni birbaşa yarım stansiyadan transformator məntəqəsinə, oradan istehlakçının mənzilinə qədər, yəni abonentin sayğaclarına qədər olan elektrik veriliş xətləri yenilənib, dayaqlar, ağac dayaqlar, dəmir beton dayaqlarla və artıq 2019-cu ildə Beyləqan rayonunun Kəbirli kəndi ilə başladıq. Bugün 10 ədəd komplekt transformator məntəqəsi, 2000-ə yaxın dayaq, dəmir beton dayaq, 10 kilometrdən artıq elektrik veriliş kabel xətləri, 5000 kilometrə yaxın özünü daşıyan izolyasiyalı kabel xətli bu kəndə göndərilib. Azər İşıq rəhbərliyi tərəfindən bu mütəmadi olaraq davam etdiriləcəkdir. Yəni bütün Azərbaycanın regionlarında bu işlər 0,4 kilovatla da görülən yenidə qurma işləri, əsas təmir tikinti işləri yüksək səviyyədə həyata keçiriləcək. Bildiyimiz kimi 2018-ci ilin yekunlarına görə Azər İşıq 280 kənddə yenidə qurma işləri aparmışdır. Bu il 119 kənddə bu işlər planlaşdırılır və ilk kənd olaraq 2019-cu ilin tədbirlər planı əsasında Kəbirli kəndindən başlamışıq. Qeyd edək ki, 2018-ci ildə 119 kənddə 0,4 kilovatlıq şəbəkələrdə yenidən qurma işləri aparılıb və şəbəkələr sıfırdan qurulub. Elektrik istehlakçılarının sayğaclarına qədər gedən elektrik veriliş xətləri yenilənib. Ağac dayaqlar dəmir beton dayaqlarla əvəzlənib. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Beyləqan.